Doktor, övladım gecə yuxunun arasında durur, yuxulu ola-ola gəzir, hətta bəzən qapını açıb bayıra da çıxır. Bu hallar gecə yuxuda gəzmə adlanır, elmdə adı isə somnambulizmdir. Somnambulizm çox vaxt orta yaş və cavan uşaqlarda biz görürük və çox vaxtı gecə yuxuda gəzmələr, somnambulizm, non-REM faza dediyimiz yuxunun yavaş fazasında olan bir yuxu pozuntusudur. Bunun bir neçə səbəbləri var. Birincisi irsi səbəblər olar. Yəni ailecə insanlarda, ailə üzvlərində bu cür gecə deməli gəzmələri olur. Bəzi insanlarda yuxu apnoeləri, yəni gecə yatanda burun və boğaz badamcıqlarının çox şişməsi nəticəsində ya allergik, ya iltihabı insan gecə boğulur, xoruldayır və bu cür xoruldama, boğulma keçən insanlarda dərin yuxu fazasında durub gəzmələr, hətta bayıra çıxmalar, müəyyən bir iş görmələr kimi vəziyyətlər olur. Bu vaxtda insanın gözü açıq olur, amma şuuru, yəni aydın olmur, yəni yuxuda olur insan, gözü açıq olsa da. Digər səbəblərdən biri isə stressdir, narahatçılıqdır, əsəbdir, gərginlikdir, depressiyadır. Bu kimi əsəb pozuntuları, nevroz keçirdən insanlarda da meyillik varsa, irsi meyillik varsa, onlar da gecə yuxuda gəzmələr kimi hallar olacaq. Əgər sizdə yuxuda gəzmələrlə yanaşı stress, həyəcan, depressiya, əsəb kimi vəziyyətlər varsa və apnoeləriniz varsa, bunu müalicə etməklə siz bu gecə gəzmələrini azalda və yaxud da ki, tamamilə aradan qaldıra bilərsiniz.